Ulama. Ulamayı ulama. Ulamayacağım. Eşit. Aç bu kulaklarımı. Eşit beni yapacak sana. Bir de deyirəm təhminen. Xəbərdarlıq veriyorum. Axırıncı defa deyirəm. Benim kürəkənimdən Tahirdən uzaq durursan. Onun olduğu yerde, əhatəsində fırlanmırsan. Ona kəlmə söz edemirsən. Bir de görsən var ha. Bak sen indiki bu halıma şükür eləyəcəksin. Qarnımdan çıxarmışsan. Ulama. Elə bilirsən ki, mənim səni saçını yollamağa əlim yoxdur. Bil onu, indiyə nə qədər dözdüm, səbr elədim, hər şeyin səbrlə yanaşdım. Amma onu bil, indən sonra dözməyəcəm. O səndə, sənin o pıs-pıza oxşayan, o qarra pıs-pıza oxşayan, o eybəcəm kürəkənin, o meymunca arangutan meymunu olan qızın da hər ikiniz yox, üçünüz siz de cevap vermeli olacaksınız. Dilersen Münih'e cevap vereceksiniz. Masacım dedim, koymadık, dolduk hapsın. Artistlikte, kopya anon sana artistlikte. Ne oldu? Ha? Ne oldu tahminen? İndi benim kürekenim pıspısı oldu, qara pıspısı oldu, ha? Niye? Ne oldu? Beğenmedin? Hiç yaxşı olmadı. Niye beğenmedin? Üz vermedin sana, ha? Sana cevap vermedi. Senin oyunlarıma talep düşmedi. Diyen indi pıspısı oldu benim kürekenim. Yok. Sana deyirəm, benim kızımın adını da çəkmə. Bu dəqiqə çağırarım, kızım gələr bura. Sənə elə bir toy tutar ki, benim göstərdiyim jurnal olar. O sənə, o sənə kino göstərər. Ona görə də sənə deyirəm. Nə kinozlar? Ha, göstərəndə görə deyirəm, uzatdım mənim uşağımın ailəsindən. Hayatsız. Az, Aynur xanımca. Az, siz onu bilin ki, benim, senin, dedim ha ben o... Abiziyandı bilmirəm, arangutandı bilmirəm. Ona oxşayan o kürəkənin var ha. Onda gözüm yoktu. Neynirəm az onu ben. Ne mi lazımdı o benim? Bilirsən mi ne var? Aynur, senim ciyan, ciyan. Bana çıxdı. Benim öz evim, eşeğim, benim öz yoldaşım var. Neynirəm onu? Pa! Apar qoyalım, apar qoyalım. Naftalinə. Yox, mən səni yolmasam, sən sakit qulaq asa bilmirsən. Ərin var, az adama gelə, gel, cəhənnəm al, otur ərgün xarabasında, ərgün yandır. Nə tün azıb burada? Bura mənim evimdir. Mən özgə yerə gəlməmişəm, ha? Mən anamın yanına gəlmişəm. Sənin evin deyil, bilərsən, mən dur. Öldürərəm, səni öldürərəm. Öldürə bilməcəm, səni tutamam, basalım. Ay, kişi danışdı, bir, nə ola baxır? Nə baş verdi həyətdə ki, sən oradan gələnə belə səbisən? Sevin, sevin. Allahına şükür elə. İtirdiğin o zəhrimar kağız tapılıb. Yaxşı. Sən Allah düz deyirsən, Nizam. Yoxsa zarafat edirsən? Ah, mən qanımın qara vaxtı. Sən de bir tərəfdən mənə hirsləndirmə. Belə zarafat olur. Niyə əsəbi səni? Gəl bir tərəfdən deyirsən ki, sənət tapılıb. Sonra da deyirsən ki, əsəbiyəm. Niyə əsəbiləşirsən? Sevin də. Nə sevinim? Kağız ki, mən tapmamışam. Başa düşmədim, ey. Kağızı evin içindən tapmayıblar bəyə. Evdəkilərdən də betəri tapıb. Elçin tapıb, elçin. Oh, elçin. O nə dər tapıb da? Arada bir o gəlir bura. Hərdən bir evin içində bütün gün olan biz gələn kim o tapdı kağızı? Az, mən nə bilim, nə tər axtarım, nə tər tapıb. Əsas odur ki, o tapıb, qaytarmır. Nə? Qaytarmır? Atasının kağızı da qaytarmır. Neyəcək onu, gözünə soxacaq. Ha, qorxudardın da elçini. Qorxu ilə iş düzəlmir. Vermir. Ha, vermir nədir? Verməyib neyəcək? Sən bunu itirməydin. İndi biz də gedib ona bunu ağza sıxmaz.
için sağ ol da. Nizamı evde görmesen bilmeyecektim buradasan. Üzü sen niye tek diyamsan bir haber eləmirsən? Dayanmışam da gül kimi havada. Ondan her şey iyi. Biz dalaq da bu havadan. Deməli tək qalmaq yaxşıdır da. O bağışlaya geldim, səni narahat elədim. Bilmirdim tək qalmaq istəyirsən. Mən ləzzət edirəm də sən belə qızıqlandırıb özündən çıxardanda belə. Eləyirsən, ne belə? Bəsdir də için. Bilirsən ki, xoşum gəlmir. Niyə beni əsəbləşdirirsən? Zarafat edirəm, dəlim mənim, dəlim. Zarafat edirəm. İçin, evin qabağındasan. Qulaq as, danışıldın. Nə oldu, nə dedi? Qarateri, başa saldım, sındırdım. Oturttum yerine. Bəs kağız nə oldu? Heç nə demədin, bildirmədin ki, səndədir. Nə olub, niyə boğuşursunuz, hə? Hansınızın payı az düşüb? Heç şey yox təxminim. Sən belə qudurmuşsan, hə? Sən belə qudurmuşsan ki, mənə əl atırsan. Amma ebi yox, mən bunu belə qoymayacağım. Sənin o əllərimi qırmaq mənə borc olsun təxminə. Az kimin əlini qırırsan, az? Az mənim uşağımı atısatdı, bəyəm. Sən onu ayağın altına alıp xüsusiyasın. Sən mənim uşağımı tək mi görürsün, az? Buna bak hele bir. Ay baba. Can, can, can. Aynur, sana demiştim mi benimle işin olmasın? Gördün mü? Benimle işin oldu, ahırın eteri oldu. Gördün mü? Ay baba. Can, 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 can. Az niye ağlıyorsan ağlama, bir sus. Niye ben çağırmıyorsam? Ağlama ay baba. Saçlar mı gördüğüne göre koydu? Yoluk yoluk elip döküptü saçlar mı? Aynur, az ayıp diye konağıdır. Ne oğlum? Tofiq ilə bizdən əlvi çəkdin də bunlara keçmisən. Dayan Merdona. Az bəsdir də, nə qədər olar, ayıb deyil. Düz deyir də, ana da. Bizim üzümüzdə abır həya görmüsən, görmüsən, danışmamışıq, dinməmişik. Ne çıxıb oturmuşsan bizim başımızda, Aynur. Yaxşı, biz sən yola veririk. Bəs bunlar qonaqda axı. Bunlara qarşı niyə belə eləyirsən? Hə? Eybi yox, deyən o Tofiq məsələsini mən Nərminə olmaram siz cavabsız qoysam. Onun da cavabını verəcəm sizə, gözləyin. Ha, deməli, hamımız birləşib. Mənim üstümə hücum çəkmişsiniz, hə? Məni təkləmişsiniz. Heç eybi yox, heç eybi yox. Amma mən də belə qoymayacağım. Qoy o mədəd kişi gəlsin. Hamımızı bir-bir, bir-bir hamımızı şikayet edeceğim o mədəd kişiye, eybi yok. Az qoy gəlsin mədəd kişi, qoy gəlsin onun ağrısını alayım, o mənim başımın tacıdır. Qoy gəlsin, gəlsin görək, sənin şikayetine qulaq asacaq, yoxsa mənə inanacaq, görək. Gəlsin. Gəlsin. Gəlsin görəcəyik, Xadicə, sənə inanacaq ya mənə. Mənə bax, sən kimi qorxudursan, mədət kişi gəlib bizə nə inəyəcək, hə, nə deyəcək? Aynur, indi bu qədər adam yalan danışır da, hə? İndi biz hamımız olduq yalan, sən təkcə oldun doğru. Az mədət dayı benim uşağı zatdı, gəlsin, indi yeki adamdır. Güya bilməyəcək ki, burada kim yalandı, kim doğrudur. Gəlsin, gəlsin. Mədət... Oğlum gənə, səsiniz aləmi götürməyik. Elçin, sən ənəmi? Kişi bilmədi ki, kağız səndədir. Yox, bilmədi. Nə dəliyəm, zadam. Durun, deyim, qarqa məndə qoz var. Belə şey demək olar. Qoy bilməsin. Niyə bilməlidir, yox? Görək elə, bundan sonra nə oyunlar çıxardırlar? Həysatda çıxartmayacaqlar. Sındırdım, oturttum yerinə, həyata başa saldım. Bundan sonra sakitsə oturarlar yerlərində. Arvadı ilə verər baş-başa, dilləri girər qarınlarına. Narahat olma deyirəm, heç çıxırlar da çıxmayacaqlar, vəssalam. Elçin, çox sağ ol. Dəyməz əzizim, dəyməz. Mən boynumun borcunu, işimi gördüm. Qoy onlar da bilsinlər ki, bu evin bir dənə də kişisi boğulandı, bildin? Bildim, baxma da. Mən kim olsa belə hərəkət eləməzdi. De, başı batmış qardaşım Tahir. Heç gör beci nədir? Bir dəfə gəlib maraqlanır ki, nə inirsiniz? Nə olsun, Ramin var?
İncimə, mən sənin qardaşlarınla bağlı fikrimi bayaq yolda dedim, indi demeyim. Eşim, bildim, incimirəm. Düz sözün neyindən inciyim? Nəsə, problemin əl oldu? Hayır. Mən qaçım. Heç bəs kağız? Kağızı vermirsən? Nizam, gör ağlıma nə gəlib. Deyirəm, biz bayaqdan qorxurduq ki, sənə də evin içindəkilər tapıb bəlkə. Madam sənə də evin içindəkilər tapmıyor, elçin tapıb. Elçinin də boynu belə yerə soğun, cəhənnəmə tapıb. Gedək təzdən birini də çıxartdıraq. Heç elçin də bilməsin. Deyirsən, bu saatdan təzəsin üzəldi. Hə. Yenisini düzəldək, heç kimdə xəbər olmaz. Evdəkilərə də xox gəlmiş olaraq. Əgər desələr ki, bu haradan çıxdı, deyərik ki, sənədlərin içindən itirmişdik, tapdıq. Birdən ilsin, sənədi günah versə, onda qədər. Deyərik ki, bunlar birləşiblər, gediblər, saxta sənəd düzəldiblər. Heç özdə inanmıram, ilsin gələ günah nəsə deyə o barədə. Bu boyda söhbətəyim, mən özümlə düzəldirəm. Deyirəm, kağızı vermir. Onu eləyən bunu deyir. Cəhənnəmə vermir, belə qara da yola vermir. Neyniyə indi duraq elçəndən musiqi çıxar, biz onun havasını oynayaq. Qulaq as. Onda gərək biz özümüzü ilə aparaq ki, elçin bilməsin ki, onda olan sənətdən bizdə də var. Bilsə qırğın düşər. Rəhmətliyin oğlu, bayaqdan bəs mənimlə danışma. Mən də bunu deyirəm də. Deyirəm ki, elçin bilməsin. Yaxşı. Bir dənə çay ver mənə. Oğlan bunu fikirləşməkdə beyin dağıldı, çay ver. Yaxşı da, özümü gəl, gətir. Elçin, sən nənəmə vermişsən kağızı? Mən başa düşmürəm. Sən bu kağızı qızıl suyuna çəkmişsən, hə? Brilliantdır. Probu nədir? Sən nə qədər bunu məndən soruşacaqsın? Bir kağız da səndə qaldı, məndə qaldı. Burada nə var? Dünya dağıldı. Yox, ay üçün. O mənada demirəm, Nə mənada deyirsən? Nə mənada deyirsən? Min dəfə bayaq mən istəmişsən. İstəmişsən, o zibirə qalmış kağızı. Yiyib suyunu içəsən, mən onu eləyirəm, Yəni deyirəm ki, bəs qədər bizim problemləri həll elədin də, o da səndə qalar, nə bilim, sabah bir problem yaradar sənə. Sən heç narahat olma. Sənin problemlərini çəkmək mənim bax, boynumun borcudur. Daşıyım ömrüm boyu səni, heç problem yox. Sən ürəyini buz kimi saxla. Səndə qalsa, əksinə lap pis problem çıxar. Qız xeyraqsan, mən səni ondan qutarırım. Hələ onda sənə qoçaq olu ayrı deməz. Nə çıxırsan özündən bir dənə kağıza görə səndə? Mən özümdən çıxmıram. Çıxıram, çıxıram. Amma bilsən nəyə görə? Kağıza görə yox, kağıza görə yox. Sənin mənə inamsızlığına görə. Bir dənə zibilə görə sən mənə inanmırsan. Başa düşürsən, məsələ o kağızda deyil, onda deyil. Sən mənə inanmırsan, bu mənim əsəblərimə toxundur. Adamı məcbur etsən ki, hisslərim sənə qarşı dəyişir. Fikirlərim dəyişir, sənə qarşı. Hisslərim dəyişir. Bəs nə? Zibilə görə sən mənə inanmırsan, mən o adamı sevəcəm. Bu etibarsızlıqdan sonra mən səni sevə bilərəm. Nə olur, beni niyə yığışıbsınız bura? Bəlkə izrasına nə edirsiniz, xəbərim yoxdur. Mədət dayı, ay Mədət ağlın alim. Bax, sənin gəlinin, mənim də bacımın qızıdır dana. Belə qızının ailəsinlə birləşib, bizi salıb gözüm çıxdı ya. Əşə, belə şey olar, mən nə qədər dözəcəm, ay Mədət. Bu nədir, bu nədir, mən başa düşəmirəm. Mən nə qədər bunların ağzından oynuyum. Həzə, sən nə deyirsən, mən başa düşmürəm, bir aç adamsın da. Nə olur baxın, başa salın da mənim. Mədət dayı, mən... Ay Mədət qardaş, qoy mən deyim. De, bax,
Bu kürəkəni var ha Tahir. Onunla əl bir olub. İndi bizdən keçib bax düşüblər bu qızın canına. Bu qıza o gedə gün verib işıq vermir. Bu da gəlib düşüb onların üstünə bəs edər. Nə qədər olar ay qardaş? Bəyənin görüm axı mən bu Tahirlə danışdım. Nədir o? Mənim sözümü saymır. Mədəd dayı. Ay mədəd. Qadan alayım, ağrın alayım. Ay rəyim, ay canım. Saymayacaq da. Gətirdik otuzduğumuz bizim təpəmizin ortasında Tahar deyə deyə. Mədəd dayı, vallahi elə deyil. İmkan vermirlər. Məhz deyən görüm imkan sən ver bizə. Mən indi deyəcəm Mədəd dayıcılık. Bax Mədəd dayı deyirəm qulaq as. Bu Tahir dayı burda yox ha, bax burdadır. Yığıb ev bizi yeyə. Bəs də danış da onunla. Həqiqətən doğrudan danış. Bax Tofiqə də sataşır, kilişir, qızışdırır heç nədən onu. Evə lol salır, söhbət salır. O da gəlir psixolog düşür mənim üstümə. Mən onu sonra sakitləşdirə bilmirəm. Yaxşı Nərminə, yaxşı. Mən onunla danışaram. Danış. Bu öz başınalığına görə o cavab verir mənə. Mütləq. Mədəd dayı bir mənə de qulaq. Mədəd dayı. Maya bax, mənim halıma bax. Görmürsən mi? Mənim saçlarımı yolub yolub edib. Bak görürsən mi? Ölürəm saçlarım hamısı. Yolub mən falan edib. Başımda tutta qan verib. Ay Mədəd qardaş. Vallahi danış, danış. Axır bu işi bir yoluna qoy. Bilirsin də bu evin böyüyü kimdir, kiçiyi kimdir. Olmaz axı belə. Kim nədir, kim nədir? Tofiq orada sataşır, bu yazığın başına bağlı. Gör nə qoyub buna ağlı. Ağlayıram. Ağlayacağım. Ağlama, yox. Ha? Gördünüz? Az biz bunu əvvəldən belə eləməliyik. Yığışdıq hamımız bir yerdə şikayət elədik. Gördünüz sözümüz necə keçdi? Belə. Ha, senin canında neler? Yaxşı ağlayırsan, yaxşı ağlayırsan. Ağla, yaxşı. Ağla gidə git. Yaxşı gidir. Ay bu ne daha? Yaman oldum. Başda telefonu. Haradasan, nə ayı içinsən? Mən sifət eləməyinə bax da. Yazın mən görüm. Mesaj da çatmır, yerli dibli söndürüb. Uşaq da yelə bil. Nə oldu babalan? Nə şey, heç nə. Elçin də cavab vermir. Ha, mən də dedim görəsən nə olub. Az indi ya əlində işi var, ya da bəlkə yatıb. Heç bu qədər yatmaq olar. Gün neçə saatdir zəng eləyirəm ona. Özü də dava eləyib getdi mənlə. Dava nə salmışsınız ki? Heç... İş məsələlərinə görə, kağız köğüza görə. A qızım, adam da işdən ötürü, hər zirzibildən ötürü, nə bilim o kağız köğazdan ötürü dava salar. Hə? Bax, belə-belə eləyərsən, axırda oğlan da bezər çıxar gedər də. Mənə də bunu deyən lazımdır da. Yoxdur axı mənim ağlım. Ömür billah, on bunun zibilinə düşdüm mən. Mənə bax. Sən daha elçinə zəng eləmə. Yağın indi hirsli deyil, əsəbi deyil. Bu hirsli soyusun özü yığar da səni. Yox, daha üstə eləmirəm, söndürüb də telefonu. Həm də bura bax, hər boş-boş şey üstündə. Dava salma ginən dayı. Yaxşı. Anam necə? Axşamınız xeyir, Mədəd dayı. Mənə çağırtdırmışsınız deyəsən. Keç otur görüm. Ay balam, mən sənə nə dedim? Biz nə haqda danışmışdıq? Mənim dediklərimi belə göz vurursan, anamısın? O, Mədəd dayı, siz bu haqdacan... Nə demişsiniz, mən canla başla yerinə yetirmişəm. Yəni, bundan sonra da elə olacaq. Belə şey olar.
Ben bilmirəm, sən nə edibsən? Arvatlar mənim qabağımı kəsirlər, deyirlər ki, nə bilim, nə oldum? Hamısı səndən şikayət edirlər. Bu nə tər şeydir? Nə deyibsən o qıza sən? Nə qız Mədət dayı? Təzə gələn qızı deyirəm də, Xadicənin qızı. Hələ bir soruşurdu ya, nə qız? Ayda, o söhbət bitmədi. Deyəsən özlərinin xoşdağına gəlir. De görüm, nə deyibsən ona? Mədət dayı, özüm ölüm, mən o qızı görəndə yolumu dəyişirəm. Ki o qızın sifətini görməyim. Amma deyilsin, onlar istəmirlər də bu mövzu bitsin. Mən bilmirəm, heç kim nə işləyir, nə işləmir. Amma onlar gəlib səndən tək şikayət edən onlar deyirlər. Hələ o Nərminə gedə yığışıblar, xeyli söz dedilər səndən. Haydadı bir daha. Birləşib indi gəlib toplu şəkildə məndən şikayətlər edirlər, hansısa gözdən salmaq üçün məni. Qoy eləsinlər. Mən olan bir-bir hamısının üzbəüz ayrılıqda sözümü deyəcəm. Qoy eləsinlər. Mən yazıq canım işdə o qədər yoruluram ki, heç ailəmə doğru dürüst mən vaxt ayırə bilmirəm. O ki qalsın o boş boğazlara mən baş qoşum. Nə olub? Nədir bala? İndi də səni çəkiblər dar ağacına danlayırlar, hə? Amma halbuki danlanlasa adamlar qalıb qırağda. Bu yaxda Mədət dayı imkan vermədilər sözümü deyim sizə. Çatmır. Niyə telefonuma zəng çatmır? Sənə sürpriz hazırlayırdım da. Nə sürpriz? Harda olacaq? Nə sürpriz? Gedəndə adama xəbər eləmirlər ki, mən gedirəm. Bu da sənin istədiyin kağız. Amma bəş yerə qoya. Yoxsa yenə itirərsən. Sonra düzəldə bilmərəm. Nizam, belə tez bu məsələni həll edəcəyimi ağlımı da belə gətirməzdin. Səndən yoxdur ki. Ağlın olsaydı mənə bir işi iki dəfə düzəltdirməzdin ki. Göründü onların başlarını oynatacağım da mən. Yox, ağzını döyür. Niyə? Səs almağı saxla səhərə. Yox, elində oturublar da gedim, elə deyim. Qulaq az, fikrini sabah deyərsən. Günah işi dəyər. Gedib elçinə danışar, sonra aləm qarışar bir-birinə. Sabah deyərsən. Sabah deyərim, amma sabaha qədər senin içdən ürəyim partlayacaq. Deyirdim, gedim onlara deyim, onların da bir ürəyim partladım. Sən hələ ev almamısan, belə sevinirsən, ev alsın deyiliyərsən. Ondan öpüşürəm deyə alacaq. Onda tamamilə ürəyim deyə alacaq. Aynur, burada gəlib Xanşur Salmanla məsələ həll olunmur. Sizdən elə şikayət edirlər. Cənnət bazı gəlir bir söz deyir, nə müxəccə bir söz deyir. Nə olub oxu, nə istəyir sizə bulardınız? Cənnətdir, hə? Cənnət. Deməli, mənim üzümə gülüb arxamca quyumu qazırlar, hə? Deyirəm də, bayaq da imkan vermədilər ki, mən sözümü deyim. Nə olar? Heç eybi yox. Sən bu dəqiqə burada dayanıb, təzə davanın qulağını cızırsan, mənim üçün. Mən deyirəm ki, evdə mehrimancılıq yaradım, bir-birinə yola gedin. Nə istəyir sizə bir-birinizdən? Gələk elə dava salasınız. Mədət dayı, biz yazıq, bax, bu evdə kimə neynirik, hə? Kimə neynirik də? Bu yazıq uşaqlardır. Bütün günü iş haqqında fikirləşir də bunlar. Oğullar deyə bütün günü bu evin içində nə əllərini bir işə vururlar, nə də ki, bir iş görənə gəlib bir kömək eləyirlər, bir işin qulpundan yapışırlar. De, qızını da gətirdi, saldı bu evə. İndi də bu bədbaxtı salıblar ortalığa. Aynur, ot olmasa tüstü çıxmaz. Mən Tahirə də sözümü dedim.
Yığışdırın da bu söz söhbətini. O kız da indi qonaqdır. Gəlib bir üçün qalım, çıxıb gedəcək də. Sonra gedib sizin haqqınızda nə danışar? Qonaqdır hə, Mədəd dayı. Bir iki günə gedəcəyəm. Ay, hay. Mədəd dayı, o qız əgər bir iki günə bu evdən getsə, bax, mən adımı dəyişib Xədicə qoyacağım. Hara gedir ya onlar? Aa, bu qırılmış qohum mənim deyə mən bilirəm bunların xasiyyətin. Onlarda bir öz var ki, adamın üzünə durarlar. Gedərlər, ara gedirlər, hazır evə şeydir də, gəlib oturublar burada, gedərlər. Ay, ay, Nur. Ay qız, mən sənə demədim, gəl burada təzədən qırılsam. Mən sənə deyirəm ki, evdə mehribansını yaradım. Mən sözümü sizə dedim. İndi gedin 5 dəqiqə dincimi almış olmaz. Bilirdim. Bilirdim, Mədəd dayı. Belə deyəcəyimi bilirdim. Çünki həmişə günahkar mən çıxmışam. Eyb yox. Dur, bala, dur. Bu evdə onsuz da bizim qədrimiz heç vaxt bilinməyib, bilinməyəcək də. Dur. Açıl onas. Çıxmışam iyi. Arbat yığıncağına düşmüşəm iyi sərbəz. Çabala, soyudma çayımı. Günaydın Ercan, səhər səhərşi gedim. Ha, nə bilim valla. Nəsə vacib işi var idi, getdi də. Sənin qızın ağıllı adam olsaydı, biz bugün problemlər içində olmazdıq. Abala, nə olub ki Günayın ağlına, hə? Heç nə, heç nə. Qoy çayımı içim üçün girmişim güzmə. Bu çay sənin qabağa mən yox, arvadın gətirib qoymalıdır, arvadın. Səhər tezdən durub, geyinib, çıxıb gedib işə. Heç ona heç nə demirsən, hə? Nə yaxşı bacı onu dalıyca belə tez danışırsan. Ana, arvadın əməliyyətə gedib. Günaydı əməliyyət edir. Of, Ramin, of. Sabahınız xeyirli olsun. Mənim üçün hərçəndir ki, bugün sabah çox xeyirli açılır. Amma sizə bilmirəm, xeyirli olacaq yoxsa yox. İndi baxıb görərik. Ramin abla, fikir verməyə onası. Çaviç, yəqin yenə yoxsunu qarışdırıb. Mən öyləşmişəm, ey bala. Siz hər gün gedirsiniz işə. Mən qalıram, məcburam bunun belə söhbətlərini qulaq asıram. Hə, Kübra, düzdür, yuxumu qarışdırmışam. Amma ağlım yerindədir, ayıq sayıqam. Sizə görün nə göstərəcəm? İtirdik sandığımız vəsiyyətnaməni tapmışam. Özdə harda? Kübranın otağından.